Cari il üçün yenə əmək pensiyalarının sığorta hissəsi 2020-ci ilin orta aylıq nominal əmək haqqının artım tempinə uyğun analoji qaydada indeksləşdiriləcək. Fərdi hesablarda toplanan kapitalların isə istehlak qiyməti indeksinin artım faizinə uyğun indeksləşdiriləcəyini gözləmək olar. Big Az xəbər verir ki, bunu trendə iqtisadçı ekspert Eldəniz Əmirov deyib. Onun sözlərinə görə, cari ildə pensiyalarının artırılması haqqında onun miqyası ilə bağlı danışarkən mütləq buna şərait yaradan maliyyə imkanlarını analiz etmək mütləqdir. Azərbaycanda əhalinin sosial müdafiəsinin gücləndirilməsi məqsədi ilə hər il dövlət büdcəsindən ayrılmış vəsaitlərin həcmində müəyyən yüksəliş müşahidə edilir. Elə bu səbəbdən də cari il üçün planlaşdırılan pensiya məbləğləri ötən ilin göstəricilərlə müqayisədə 13% çoxdur. Belə ki, bu il əmək pensiyalarının orta aylıq həcmi 338 manata, yaşa görə əmək pensiyalarının orta məbləği isə 370 manata çatdırılması hədəf olaraq qarşıya qoyulub.